Dostlar, parkın düz içində super təmir edilmiş orijinal 3 otaqlı 93 kvadrat metr sahəsi olan şəxsi istifadə üçün təmir edilmiş mənzil satılır. Bura mənzilimizin giriş hissəsidir. Giriş hissəsi kerama granitdir. Bahalı materialdan döşənilib. Gördüyünüz kimi qapılar hamısı göyüş ağacındandır. Pol parketdir. Birinci sot bahalı parketdən. Az müddətdə yəni yaşayış olub mənzildə. Bura mənzilimizin yataq otağıdır. Həqiqətən də çox gözəl, zövqlü, işıqlı təmir olunub. Mənzil sahibi burada yaşamadığı üçün satır. Orijinal qeyd etdiyim kimi 3 otaqdan ibarətdir. Keçək mətbəxə. Mətbəxin də döşəməsi isti poldur. Bu hissədə mətbəxi yerləşir. Mətbəx mebeli də hazırdır. Bir sözlə hazır köç yaşa mənzildir. Burada samzel yerləşir. Yerləşmə yeri Xırdalan şəhəri, Avpark yaşayış kompleksi, parkın düz içində. Burada yataq otağı yerləşir, digər yataq otağı. Uşaqlar üçün nəzərdə tutulmuş yataq otağıdır, buradan balkona çıxışdır. Binadan düşdün parkda. 6 mərtəbəli tam yaşayışlı binanın 3-cü mərtəbəsində, yəni orta mərtəbəsində yerləşir. Qonaq otağından da eyvana, yəni çıxış var. Qonaq otağının da balkonu var. Bura qonaq otağıdır. Qiymət 111 min manatdır. Endirim nəzərdə tutulub. Əmlakçının telefon nömrəsi ilə əlaqə saxlayın, gəlin baxın. Həqiqətən də gözəl təmir edilmiş mənzildir. Sağ olun.